Штрафбара Дмитра Бескаравайны, да, Роман Агаев. Yarış meydanına davet olunurlar. Onların her ikisi Ukrayna Respublikası'nın nümayendesidir. Bu çeki derecesinde Rusya idmançısı Anton Naumov yarışı büyük mükafatla başa vurdu. Roman Agayev asked to raise the platform. Görüşü neticesinin asılı olmayarak Ukrayna komandasının hesabına bir kızıl ve bir gümüş mükafat yazılacak. Rusya komandası ise hələlik sağ elle turnirden sonra bir gümüş mükafat kazanır. Biz her çeki derecesi üzere yarışlar başa çatdıkca konkret neticeleri elan edeceğiz ki burada karışıklık yaranmasın. Ona göre de hələlik yalnız 55 kilogram çeki derecesinde ümumi mübarizənin yekunlarını xatırladırıq. Bezkaravayna 10 dəfə dünya çempionu, dəfələrlə Avropa çempionu. Bu idmançı indi öz komanda yoldaşı Roman Agayev ilə mübarizə aparır. Qeyd edim ki, Agayev bir gün əvvəl sol əllə yarışlarda bürünc mükafatının sahibi olmuşdu. Ukrayna komandası ümumi hesabda hələlik sol əllə yarışlardan sonra 4 qızıl, 1 gümüş və 4 bürünc mükafatın sahibi olur və indi də artıq komandanın bütövlükdə 5 qızıl, 2 gümüş və 4 bürünc medal qazandığını deyə bilərik. Bezkaravayna yeniden teşebbüse gelenir ve rakibinin kolunu axıra kadar sıxa bilmese de hiss olunur ki onun rakibi Roman Agayev çok büyük çetinliğe məruz qalıb. İdmançıların əzərlərinin kollarının gerilmesine dikkat edilir. Sanki bu əzərlər parklamaq dərəcəsinə gəlib çatır. Lakin Bezkaravaynanın zahiri görünüşündə elə bir həyəcan, narahatlıq, gərginlik hiss olunmur və gördüyünüz kimi çox maraqlı nəticə qeydə alındı. Roman Agayev görüşü qələbə ilə başa vurur. Halbuki Dmitri Bezkaravaynın qələbəsi gözlənilirdi. Mütəxəssislər də demək olar ki, yekdilliklə bildirirlər ki, Bezkaravayna bu görüşdə çətinlik çəkmədən qələbə qazandı.